Salam değerli şagirdlər. Bugün dəyər nəşrlərinin sınav imtahanı keçirilmişdi. Hal-hazırda 7-ci sinif Azərbaycan dil suallarını birbaşa variantlar üzərindən sürətli bir şəkildə izah edəcəm. Hansı sualın ətraflı izahını istəsəz, videonun şərh bölməsindən qeyd etməyi unutmayın. İndi isə başlayaq videonun izahına. Deməli, dəyərli şagirdlər, birinci mətni yəqin şagirdlərimiz diqqətlə oxuyurlar. Burada birinci sualdan başlayaq izah verək. Atabəy Canpolad kəndindəki sui-qəsd cəhdi ilə bağlı hansı nəticə gəlir? Burada fikir versəz yazmışıq ki, bu hadisədə nə Azərbaycanlıların, nə də Qızıl Arslanın günahı olmadığını başa düşür. Əvvəl fərqli fikir verir, sonradan səhvini başa düşmüşdür. Birdə C. Sonra Atabəyin gözələ göndərdiyi məşhur məzmunu bu mətnin son, yəni nəticə sənədə yaxın yerdə baş vermişdi. Orada yazmışdır ki, bax, buradan göstərə bilirəmsən. Bax, buradan. Demək olar ki, ən sonuncunda idi. Övladlarının təhlükəsini təmin etmək və sui-qəsdin qarşısını almaq. A variantını burada doğru cavab götürərik. Keçək, yəni sürətli bir şəkildə üçüncü suala baxaq. Hansı sualları yazmaq lazım olsa yazırıq yəni. Baxın, üçdə yazmışdı ki, burada yəni hadisələr zəncirinə əsasən Atabəyin siyasi mövqeyində hansı dəyişikliklər baş verdi? Burada fikir verirsiniz orada, bir dəqiqə variantı deyimsə, Qızıl Arslana qarşı bütün mənfi fikirləri atdı və onunla əlaqə qurub övladlarını qorumağa çalışdı. B variantını götürərik. Dördüncü suala diqqət edəsək, Səbah xanımı otaqdan çıxarkən atmaya verdiyi son xəbərdarlıqda ibarət edib, Mələkənin Azərbaycandakı oğlanlarını məhv etmək üçün hazırlıq gördüyünü bildirməsi. B variantı daha doğru cavabdır. Beşinci sualı yaza bilərik. Bax, deyir ki, hadisələrin ardıcılığı, Səbah xanımın məşğulunu təqdim etməsi və sui-qəsdin ifşası birinci baş vermişdir, yəni 4. Sonra Səbah xanıma yeni bir vəzifə verildi ki, bağlılığı gelib mətndə 4-3. Atabəyin daxili peşmanlığı və siyasi təhdinin dəyişməsi peşman olmuşdur 2 və ən sonunda biri götürsək, yəni övladlarına təcili xəbərdarlıq, bu da sondaydı. 4, 3, 2, 1 A variantını götürə bilərik. Buradan diqqətlə baxaq. Gələk 6-cı sualda xəcalət çəkmək, mənəvi üzüntü duymaq, bu utanmaq sözündən daha düzgün, yəni uyğun gəlir. Utanmaq sözünü qeyd edə bilərsiniz. Daha doğrusu, yəni başqa bir cavabı qeyd edərsəz, yanlış çıxacaq. 7-cidə moda sözdən sonra vergül qoyması, burada elə bir sözü, sanki elə bir güya vergülsüz işlənir. C variantı. 8-də buna diqqət edək. 10-ci sözündə tələffüzündə D, T-yə çevrilir, L da D-yə çevrilir. Yanlışı soruşduğuna görə 3 cingizin santin kar qarşılığı yoxdur. Baxaq. N-nın qarşılığı yoxdur, bunu bildik. L-nın da qarşılığı yoxdur. Amma ikinci L D-yə çevrildiyinə görə 10 cilt D. Tələffüzü belə olduğuna görə, yəni axırıncı L D-yə çevrilir deyə 2 dənə cingizin santin qarşılığı olur. D variantı. Kök sötürmək burada frazoloji birləşməsi sinonimi 9-cu sualda içini çəkmək, yəni kök sötürür. Günə içini çəkir, o mənadır. Bunu da bildik. Gələk 10-cu suala. Burada 10-cu sualda təkcə antonim deyəndə mənalarını yox, nitq hissəsində fikir vermək lazımdır. Soyuq, sifət, sazaq, nəət, isim. Soyuq isə necə? Sifət, isim. Bu artıq nitq hissələr fərqli olduğuna görə D variantı. 11-də hansı sözün yazılışı düzgündür? İnsan üzvləri ilə bağlı alın, burun, ağız, çiyin, bunlarda hal şəkilçisində sahib düşmür. Ona görə alının quruşlarında, alının sözündə sahibin düşməsi yoxdur. B variantı doğru cavabdır. 12-də numerativ söz işlənməmişdir. Numerativ söz sayla ismin arasında olan söz olduğuna görə 3 nəfər insan olardı. Amma burada isim olmadığına görə, 3 nəfər olduğuna görə nəfər burada numerativ deyil. Əgər 3 nəfər adam, 3 nəfər kimsə, yəni insan olsaydı, onu numerativ götürə bilərdik. Məsələn, burada bir kostyum, bir dəst kostyum. Dəst burada numerativ sözdür. 13-cü sualda mürəkkəb sifət işlənmişdir. Al-əlvan necə mürəkkəbdir? Bunu da bildik. İndi gələk nəyə? 14-cü sualda şəxsi növdə olan feilin məhsulundan fərqi odur ki, şəxsi növdə olan feillərdə mütləq işlənir. Ona görə də A variantına diqqət edəsəz, baxıldır. Burada mütləq işlənməmişdir, amma o birlərində mütləq var. 15-ci sualda feili sifət deyil, coşqun dalğalar, necə dalğalar? Bu sifət deyil. Yəni, inkarda işlətməyən tapma olar. İnkarda olacaqdırsa feili sifət deyil. Məsələn, dediyi sözlər, demədiyi sözlər. Amma coşqunda, yəni sifətdir bu, inkarlıqda işlənmir. 16 vacib şəklində olan feil, malı məli vacib şəklidir.
yəni C variantıdır 16-da. 17-də düzəlmə tərz hərəkət zərfi diqqətlə toxuyur. Diqqətlə necə bu tərzdir? 17-ni dedik. 18-ə baxaq. Eyni köklü sözlər deyəndə yadda saxlayaq ki, kökləri eyni olmalıdır və ancaq düzəltmə olmalıdır. O bir variantlarda qrammatik şəkilsələr var. Sıx sıxılmaq, sıx sıxdırmaq, sıx sıxındırmaq leksik şəkilsi olduğuna görə, köklər də sıx olduğuna görə D variantıdır. 19-da burada bağlayıcı soruşur. Doğrusu modal sözdür, onu yazmırıq. Halbuki sözünü yazırıq buradan, halbuki qarşılaşdırma bağlayıcıdır. Başqasını yazsaz yanlış olacaq. Gələk bir dənə sürətli şəkildə ikinci mətnədə 10.000 dollarlıq mərcimətli yəqin şagirdlərimiz diqqətlə alıyor. Burada Enninin reklama bilgi kimi işləməsi onun səyahətini necə təsir etdi? Səyahətini böyük bir marketing uğruna çevirmək üçün bir təcrübə qazandı. Lazım olan təcrübəni qazandı. C variantı. 21-də səyahətə çıxmaq üçün Enni hansı bilədiyində, yəni o vəziyyətə düşmüşdü, o fikirlərdən hansı doğrudur? Maddi ehtiyaclar və övladlarının gələcəyi onun tələblərinə qalib gəldi. B variantı mətndə var idi. Birincidə məzmundan çıxan əsas nəticə, əsas deyir. Bu idi ki, həm öz iradəsini, həm də qadınların potensialını sübut edən bir obraz oldu. Mətnin son cümləsində var. Birincdə, onun çətinlik çəkdiyi fikirlər, yəni çətinliklə üzləşdiyi məsələlərdən biri deyil. Hamısı başına gəlmişdi, biləyini sındırmaq, qarət olmaq. Amma 3 uşağının səyahət zamanı xəstələnməsinin, yəni belə deyil də, bu mövzuya adəti yoxdur. Çünki belə bir məlumat yox idi. 24-də çərçivədə verilmiş ifadələrdən hansının məzazılığı yoxdur. Etmə, eləmək, olmaq, mürəkkəb feil yaratdığına görə D variantı götürə bilərik. 25-ci sualda bu mükafatı qazanmaq üçün, yəni belə deyil də, neçə ay bu işi daha tez gördü? Thomasdan neçə ay tez, yəni bu mükafatı qazandı? Baxın, onu belə deyirik. Qoy bilərim qısa bir şəkildə hesablama veririk. Bax, mətndə yazmışdı ki, 2 il 8 aya Thomas bu işi bacarmışdı. 2 il 24 aydan götürsək, 8 də oradan elədi 32 ay. Yəni, Thomas 32 aya görür. Amma Enni 15 aya görür. 32-dən də 15 aya çıxanda, yəni 32-dən 15-ə çıxanda yerdə qalır 17. Deməli, burada 17, belə deyim də, yəni ay daha tez bu işi tamamlamışdır. Sürətli bir şəkildə videoları, yəni izah verdik, yəni testdən izahını verdik. Əgər video sizin üçün faydalı olursa, kanala abunə olmağı unutmayın. Növbəti videolarda görüşənədək hələlik.